Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində, Prospekt yolunun kənarında. 3 otaqlı bir mənzil təqdim edirik. Yeddi mərtəbəli binanın 4-cü mərtəbəsindəyik. Girişdə salda belə bir sanitar yumşaq var. Burada belə bir yataq otağı var. Bunun sahəsi 70 kvadratdır. Burada bir başqa yataq otağıdır. Bu yataq otağından balkona çıxış var. Belə bir balkon var. Burada isə belə bir qonaq otağı var. Burada isə belə bir mətbəx gəldi. Burası otaqdan otağa düzəlibdir. Bu evin qiyməti 77 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Sənəd müqavilədir. Notarial qaydada müqavilə ilə alıq-satqıdır. İlkin müqavilə. Bugünə bu qədər. Sağ olun.